Targovda balık ekmekdey. 10 bayrağı tap, 10 manat kazan. Getdik. Bu Türkiyədir. Türkiyədir. Almanya. Qəşəng. Ala ala ala. İran. Qəşəng. Deyəsən, bu bilmədim. Bu, kömək edirik, Avropa ölkəsidir. Belarusiya. Xeyr, xeyr. Bir dəqiqə vaxt gedir. Bunu bilmədim. Bunu yaxşı gələrik buna. Belçikadır bu. Yox. Yox. Bax, var ya, tapın, tapın. Pas. Rusiyadır deyəsən. Yox, deyil. Yox, bunu da bilmədim. Bilmədiniz? Dəyiş, sən vaxt varsa dəyiş. Bunu da dəyiş. İngiliz bayraqlar. Çətinləşir də? Yox, heç birin. Tanıdığım bir şey yox. Heyf, 10 bayrağı tapa bilmədi. Yaxşı, sağ olun, əmi. Heç çox sağ olun, qoyun da bura. Bunu tapsaydın verəcəkdi də. Hə, heç bir şey, çox sağ olun. Beşliyini qoyaraq bura, beşdən tapmışam. Çox sağ olun. Sağ olun. Sağ olun.